Buyur Nesimi de oldu, ona göre isterim Nesiminin, neylerim gazelin sizlere erman edin. Dilbera, ben senden ayrı ömrü canı neylerim? Tacı təxti mülkü malı, tanemanı neylerim? İsterim vəsf-i cemalında kılım dərdə dəva, ben senin bimarınam özcə dəvanı. Ey müsəlmanlar, bilin ki yar elə xoşdur cahan, çünki yardan ayrı düşdüm, mən cahan eylərəm. Çox dualar qılmışam mən xaliqin dərgahına, çün müradım hasil olmaz, mən bu duanı eylərəm. Dilbəraydır ey Nəsimi, sabir ol, yılma fəqan, mən bugün səbr eləsəm, damla fəqan.